Günün yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bir müddət öncə müğənni Rəqsanə İsmailovanın qızı Aysından boşanan Eşkin Cəlilov paylaşımı ilə gündəmə gəlib. Sfera Az Yeni Sabah Azza istinadla xəbər verir ki, boşandıqdan sonra həyatını işinə həsr edən Eşkin özünə yeni avtomobil alıb. Sosial şəbəkə hesabında BMW markalı lüks avtomobilinin görüntüsünü yayan Cəlilov paylaşımına həyatıma xoş gəldin, deyə qısa şərh verib. Qeyd edək ki, ötən il evlənən cütlük bu il ayrılmaq qərar alıb. Mayın 26-da Aysının keçmiş əri Eşkin Cəlilov ona fiziki şiddət göstərdiyi üçün barəsində şikayət olmuşdu və o 30 sutkalıq həbs olunmuşdu. Aysın İsmailovanın şikayəti geri çəkməsindən sonra Eşkin azad olunmuşdu.